Hər kəsə Allahın salamı olsun. Bir günləri hal-hazırda torpağın çıxarışı ilə tam mülkiyyətçi, fərdi yaşayış üçün icazə verilmiş tikinti təyinatda olan, bir sənəti olan 3 otaqlı evlə sizi tanış edirəm inşallah. Allah evi olmayanlara Allah ev qismət eləsin. Buyurun inşallah evimizə baxın. Hal-hazırda bizim zal studiya bax belə bir mətbəxdir. Girişimiz hazırda bax qapıdandır. Burada sağımızda sanitar qovşağımızdır. Mükəmməl bir, gözəl bir ev. Allah olmayanlara qismət eləsin. Torpağımızın çıxarışı və evimizin sənəd satmaqla tam hasar xidmətə çatmaq olur. Evimizin qiyməti də 86.500 manat qiymətdədir hazırda. Cüzi imkan. 106-dan konesinə, 100 marşrut konesindən 200 metr arası var evimizin. Evimizin də qiyməti bəlli, sənəd də bəlli. Allah evi olmayanlara yenə də Allah ev qismət. Sağ olun, var olun, Allah'a emanet.